Xoş gördük əziz dostlar, əziz müəllimlər və tələbələr. Bugün biz qloballaşma haqqında danışacağıq. Bir qiymətli yanaşma yoxdur bu məsələyə. Ümumiyyətlə, qloballaşma, türklər buna kürəsəlləşmə deyirlər, qlob sözündəndir. Yəni dünyada ünsiyyətin qeyri-adi dərəcədə artması, dünyanın bir-birini görməsi, insanın ya əlinin fiziki olaraq, ya da ki fikrinin dünyanın hər nöqtəsinə çata bilməsi. Hər mənada beynəlxalq ticarətin böyük miqyas alması, beynəlxalq maliyyənin, beynəlxalq sərmayənin böyük güc qazanması, həlledici güc qazanması, böyük beynəlxalq təşkilatların və beynəlxalq siyasətin güc qazanması, mədəniyyətin müəyyən mənada bütün böyük mədəniyyətlərin dünyaya yayılması, bütün mənfi və müsbət tərəflərindən biz bunları müzakirə edəcəyik. Müəyyən mənada dünyanın bütövləşməsi, dünyanın görünən olması və dünyanın, bunu hətta belə bir söz deyirlər, dünyanın balacalaşması. Artıq dünyanın bir başından o biri başına məlumatı çatdırmaq üçün saniyələr lazımdır. Bir e-mail göndərirsiniz, saniyələr fikrinizi dünyanın əks nöqtəsində olan yerə çatdıra bilirsiniz və yaxud fiziki olaraq səyahət eləməli olanda heç dünyada elə bir uzaq nöqtə yoxdur ki, ora bir gündən artıq səyahət eləyəsən. Bu qloballaşmanı yaradan vasitələr var. Bunlar nəqliyyat inqilabı deyə bilərik buna. Bu barədə biz danışacağıq ki, nəqliyyat qeyri-adi dərəcədə dəyişdi, insanın sürətini artırdı. Kommunikasiya ünsiyyət inqilabıdır, hansı ki, artıq getmədən sözü, görüntünü biz uzaq məsafələrə ani olaraq ötürə bilirik. Və müəyyən mənada bu qloballaşma bir standartlaşma gətirdi həyatımıza. Misal üçün, dünyanın hansı yerinə getsək, onlar əsasən bizi kimi geyinirlər. Siz hansı universitetə getsəniz və universitetə getməsəniz, küçələrdə gəlsəniz, insanları görürsünüz ki, geyim qaydaları, onların içdikləri içkilər, onların əyləncələri, bunlar bir-bir növ standartlaşıb, bu qloballaşmanın çox böyük təsiridir. Sual ola bilər ki, qloballaşma ilə internasionallaşmanın fərqi varmı? Bunlar ilk nəzərdən bir-birinə bənziyir, amma ciddi fərqləri var. İnternasionallaşma məsələ, Azərbaycanın internasionallaşması deyəndə bu, bir dövlət daxilində, sərhəd daxilində beynəlxalq əlaqələrin, beynəlxalqçılığın artmasıdır. Amma buna dövlət nəzarətindədir. Qloballaşma dövlət sərhədini aşma deməkdir. Əgər internasionallaşma dövlət xarakteri daşıyırsa, qloballaşma özəl xarakteri daşıyır. Qloballaşma dövlət nəzarətindən kənarda olmaq deməkdir. İnsana müəyyən mənada qloballaşmanın bütün mənfi təsirlərlə bərabər çox böyük müsbət təsirlər var. İnsan azadlığını artırır. Məsələn, sizin Visa Master kartınız var. Visa Master kartını cibinizə qoyub, dünyanın hara istəyirsiniz, gedirsiniz. Heç kim sizi gömrükdə dayandırıb, əvvəlki kimi demir ki, nə qədər pulun var. Əgər qloballaşma olaraq informasiya, kommunikasiya texnologiyalarının partlayışı və onun nəticəsində dünyanın çox sürətlə bütövləşməsi deyəndə son 25-30 il nəzərdə tutulacaq orada. Son 25-30 il hansı ki, internet ümumdünya şəbəkəsi oldu, mobil telefonlar oldu, təyyarələrlə hara istəyirsən, gedirsən və eləxir. Amma ümumiyyətlə, qloballaşma dünyanı bütövləşdirmək, böyük ərazilərdə bir standartlaşma eləmək, eyni bir siyasət, eyni bir ticarət, eyni bir mədəniyyəti təbliğ etmək olanda qloballaşmanın tarixi az qala insanın tarixi ilə eynidir. Mən bu ikinci mənada istəyirəm ki, qloballaşmaya baxaq, çünki qloballaşma özü bir metoddur. Yəni, bütün tarixə, dünya tarixinə biz qloballaşmanın tarixi kimi baxıb onu yazıb şərh edə bilərik. Və gözəl də bir tarix alınır. Çünki bu böyük hökumdarların da,
kiçik hökmdarların da, insan adi insanların da həmişə arzusu bir əlim uzaqlara çatsın, bir geliş mənim imkanlarım olsun, dünya mənim olsun, belə bir arzularla yaşayıblar. Bir anlığa qədim Yunanistana geçsək, görəcəyik ki, orada məsələ biz söhbət eləmişik bu arada Sinoplu Diogen olubdu kiniklərdə. Sinoplu Diogen o həmin o çəllətdə yaşayan Aleksandrla görüşən məşhur əhvalatlardır. Sinoplu Diogen deyirdi ki, mən kosmopolitəm. Kosmopolit sözü ilk dəfə Sinoplu Diogen işlədibdi. Yəni bu qədim Yunan sözüdür. Kosmopolit elə kosmos və dünya vətəndaşı deməkdir. Elə tərcümə eləsək, mən deyir kosmopolitəm. Necə ki, küləyin vətəni yoxdur, külək keyfi harada istəyir əsir, hara istəyir, hansı səmtə istəyir gedir və onun üçün sərhəd divar yoxdur. Mən də deyir, elə düşünürəm ki, mənim üçün sərhəd divar, torpağa bağlılıq bu zəifli yələmətidir. Mən dünyanın vətəndaşıyam. Sokratın da elə bir fikri olubdur, bunu Plutarx bizə deyibdir ki, Sokrat deyirdi ki, mən deyirlər ki, Afinalıyam. Əslində, Afinalı deyiləm tək. Deyirlər ki, mən Yunanam. Əslində, mən tək Yunan deyiləm. Mən dünyanın vətəndaşıyam. Mən dünyanı təmsil edirəm. Globallaşmanı yaradan güclər nədir? Bunlardan biri dinlərdir. Xüsusən dünya dinləri. Çünki dünya dinləri bu buddizm olsun, xristianlıq olsun, İslam olsun. Bunlar insanları müəyyən ideya, müəyyən əqidə ətrafında birləşdirməyə çalışıblar. Dilindən asılı olmayaraq. Ərazisindən asılı olmayaraq mümkün qədər bir yerdə və onlar bir inanc sahibi olsunlar, bu inanc ətrafında birləşsinlər, bütövləşsinlər və imperiya var. Makedoniyalı Aleksandrın yaratdığı imperiya, hansı ki Yunan dilini, Yunanlar çoxsaylı xalq deyildi, amma Yunan dilini bütün o imperiyayı yaydı və nəticədə Misirdə, Aleksandriyada böyük elm inkişaf etdi Yunan dilində. Yəni, Yunan dili lingua franca deyirlər, yəni elmin ünsiyyəti dili oldu o dövrdə. Yunan, o imperiyanın nəticəsində, imperiya olmasa o olmayacaqdı. Ondan sonra, belə deyək ki, Roma imperiyası, hansı ki, nəhəng bir imperiya oldu, Latın dili Roma imperiyasının sayəsində Latın dili dünya dili, lingua franca oldu Latın dili və haradasa 18-ci əsrə kimi alimlər Qərbi Avropada latınca yazırdılar. Misal üçün, İsaac Newton böyük əsərini, natural fəlsəfənin əsasları, elmdə böyük inqilab eləyən əsərini 17-ci əsrin axırlarında yazdığı əsəri latınca yazmışdı. Sonra İslam dünyası, İslam imperiyası deyə bilərik ki, nəhəng bir imperiya oldu və Ərəb dili dünya dilinə çevrildi. Ərəb dili o dərəcədə güclü bir dil oldu ki, qonşuluqda olan, böyük tarix olan dilləri aradan çıxardı. Ərəb dilindən çoxlu, belə deyək ki, terminlər, ifadələr götürən, zənginləşdirən özünü, amma Ərəb dilinə müqavimət göstərib yaşayan dillər oldu. Məsələn, Fars dili, məsələn, Türk dili. Belə deyək ki, iki böyük dil. Bunlar Türk dili, üstəlik Ərəbdən başqa Fars dilindən də götürdü, zənginləşdi, amma özünü qorudu, yəni yox olmadı o biri dillər kimi. İslamdan sonra bir Mongol imperiyası oldu. Mongol imperiyasına iqtisadçıların, böyük dünya iqtisadçılarına baxanda dünyanın ən yaxşı imperiyası Mongol imperiyası olub deyirlər. Mongolica Pax deyirlər, yəni Mongol sülhü. Əlbəttə, imperiyalardan deyəndə Avropa imperiyalarına gəlməliyik. Avropaya gəlməliyik, qloballaşmanın böyük vüsət aldığı.
əslində bir biz deyirik ki, qloballaşmanı bir son 25-30 illə məhdudlaşdırmaq olar. Biraz ona geniş baxanlar Avropa ilə başlayırlar, Avropa imperiyalarının yaranmasını. Avropalılar, ağ adamlar və xristiyanlar, bunlar təxminən eyni şey idi. Avropa, ağ adam, xristiyan. Və bunları tutduğu ərazi dünyanın 9% idi. Amerikada da əhali yaşayırdı, Avstraliyada da, Asiyanın hər nöqtəsində. Amma Avropalılar onları açmağa başladılar, dünyanı görməyə başladılar Avropalıları öz gözlərinlə və nəticədə dünyanı avropalaşdırdılar. Kolonizasiya başladı. 1800-cü ildə, belə deyək ki, müqayisə ilə 300 il sonra, hansı ki 9% idi ağlar, xristiyanlar tutduqları ərazilər, 1800-cü yerdə dünyanın 1/3 idi. 1920 arası ən pikdə olanda kolonizasiyaların dağılmasından əvvəl dünyanın 80% Avropalıların nəzarət altında idi. Avropa imperiyalarının güclü olması həm də onunla bağlı idi ki, elm və texnologiya qeyri-adi dərəcədə inkişaf elədi. Avropada bir partlayış əmələ gəldi. O kitab çapı 15-ci əsrin ortalarında, 2-ci yarısında belə deyək ki, sonra böyük coğrafi kəşflər, universitetləşmə, savadın artması, iqtisadiyyətin, ticarətin dirçəlməsi, Amerikanın digər yerlərinin kəşf olunması, qızılların belə deyək ki, sərvətlərin ələ keçməsi, imperiyalar, yəni xalqı tutum öldürüm belə bir məqsəd daşımırlar. İmperiya bazarı genişləndirmək siyasətidir. Bir yeri tutursan, ora koloniyadır, orada xam mal var, o xam malı götürürsən, istehsal edirsən, əlinin altında olan dünya sənin əlinin altındadır, hamısına satırsın. Avropa imperiyaları çox böyüdür, yəni təbii ki, orada İspanlar, sonra Portugallar, sonra Fransızlar çalışdılar, o qədər də uğurlu olmasa da Afrikada müəyyən nəticə aldılar, İtalyanlar çalışdılar, o qədər uğurlu olmadı və İngilislər. Əlbəttə ki, Niderlandlar misal üçün iqtisadi baxımdan desək, dünyanın ilk beynəlxalq şirkətini Niderlandlar düzəltdilər. Ostindia deyilən şirkət, 1602-ci ildə. Bu dünya şirkəti idi. Düzdür, təxminən eyni vaxtda o Britaniyalılar da düzəltdi, amma Niderlandın şirkəti nəhəng oldu və onu dünyada ilk beynəlxalq şirkət hesab edirlər. Yəni, şirkətlər tarixini yazsanız, beynəlxalq şirkətlər ondan başlamalı olacaqsınız. Avropa dünyanı qloballaşdırdı. Avropa dünya Avropa kimi düşünməyə, Avropa kimi geyinməyə, Avropalılar kimi hərəkət eləməyə, Avropalılar kimi təhsil almağa və ilaxır çalışdı. Müasirləşmə anlayışı avropalaşma anlayışından sanki eyni oldu. Baxın, məsələn, dediniz, mənim Əli bəy Hüseynzadənin şüarı yadıma düşdü. Gəlin, ona baxaq qloballaşma hadisəsi kimi. Məsələn, deyirdi ki, türkləşmək. Yəni, Əli bəy Hüseynzadə üçqat kimlik, Azərbaycanlılar üçün üçqat kimlik şüarı vermişdi, bilirsiniz. Birinci qatı türkləşmək. Nə deməkdir türkləşmək? Azərbaycanlılar türk idi. Türkləşmək nə deməkdir? Türk dünyasına inteqrasiya olunmaq. Türk dünyası ilə bütövləşmək, bu cür güclənmək, qloballaşmaq. İkincisi, islamlaşmaq. Yəni, İslam dünyasından bütövləşmək. Bu da qloballaşmanın bir növüdür İslam. Üçüncü, müasirləşmək, avropalaşmaq. Müasirləşmək, Avropa ilə, müasir dünya ilə inteqrasiya. Yəni, Əli bəy Hüseynzadənin o üçlü şüarına Azərbaycanın, belə deyək ki, mərhələli qloballaşma şüarı kimi, siyasəti kimi başa düşmək olar. Mən görürsünüz ki, istənilən tarixi hadisəni qloballaşma güclü bir metoddur doğrudan, bir metod kimi onu işlətmək olar. Hər sahədə dilçilik olsun, mədəniyyət olsun, tarix olsun, siyasət olsun, nə olur olsun, belə. Qloballaşma tarixindən məşğul olan mütəxəssislər, xüsusən iqtisadçılar, yazırlar ki, bir de-globalization sözü işlədirlər. Qloballaşmanın, belə deyək ki, azalması, zəifləməsi, bəlkə yox olması, ona hansı dövrə deyirlər? Deyirlər, 1914-1939. Baxın, 1914-1939 bu hansı dövrdür? Birinci Dünya Savaşı,
dünya belə deyək ki, Avropalılar idi bir-birinlə vuruşanlar. Onlar da hər yerdə dünyadadırlar. Faktik olaraq ona görə ona dünya savaşı deyildi, dünya müharibəsi deyildi. Parçalanma əmələ gəldi. Yəni qloballaşma bütövləşmədir. Bu parçalanma bir-birindən təcrid olunma, bir-birindən ticarət eləmirik, bir-birimizlə vuruşuruq. Və sonra Birinci Dünya Savaşı'dan sonra bir repressiya, böyük repressiyalar oldu. 30-cu illər bilirsiniz ki, 30-cu illər istehsal çox aşağı düşdü, maliyyə bazarı krizisə uğradı, çox pis vəziyyət alındı. Hərə başının hailə qalmışdı. Amerika daxil olmaqla, Birləşmiş Ştatlar daxil olmaqla. Və İkinci Dünya Savaşı başladı. İkinci Dünya Savaşı artıq gedə-gedə dünya qloballaşmağa başladı. İkinci Dünya Savaşı gedə-gedə dünyada, çünki faşizm əleyhinə dünyanın böyük qüvvələri birləşdi. Böyük qüvvələri birləşib, birgə siyasət yürütməyə başladılar. Məsələn, savaş gedə-gedə 1944-cü ildə bir sıra dövlətlər bir yerə gəldilər. Dünya Bankı və Beynəlxalq Maliyyə Fondu. IFC deyirlər, bunu əmələ gətirdilər. İki, bu nədir bu? Bu deməli, Amerikanın başçılığıyla oldu. Birinci yerdə Amerika, ikinci yerdə biraz sonra Almanya, sonra Yaponiya üçüncü yerdə, dördüncü yerdə Fransa, beşinci yerdə İngiltərə. Bu nə idi? Deməli, bunlar sərmayə qollar, pul qollar. O pullar müxtəlif ölkələrə kredit verilir. Amma kredit kimlərə veriləcək? Biz istədiyimiz yerlərə. Bizim siyasətə uyğun olan Bizə qulaq asanlara, bizim qoyduğumuz tarif və ilaxır qaydalara, həm siyasi, həm iqtisadi mənada bizim dediklərimizi eləyənlərə. Və Amerika faktik olaraq 1970-ə qədər hər ikisini Amerika tam idarə edirdi. Və orada da qayda da belə idi ki, kim nə qədər sərmayə qoğubsa, kim nə qədər pul qoğubsa, səsi o qədərdir. Ona görə Amerikanın səsi yüksək idi və Amerika bunun vasitəsilə öz sənayesinin rəqabət gücünü artırdı, qeyri-adi dərəcədə. Həmin bu banklar vasitəsindən, iki dünya belə deyək ki, fondu vasitəsindən. Sonra da, təbii ki, bu cür beynəlxalq təşkilatlar sonra bəzər əmələ gəlməyə başladı. Tutaq ki, Dünya Ticarət Təşkilatı, digər hərbi güc olan NATO kimi təşkilatlar. Bu təşkilatların məqsədi prinsipi etibarilə bütövləşdirmək və standartlaşdırmaq. Qloballaşmanı bir tərəfdən yaradan bir güclərdən dedik ki, dinlər, xüsusən imperiyalar, iqtisadi istəklər. İndi mən iki texnoloji güc haqqında danışmaq istəyirəm, hansı ki, qeyri-adi dərəcədə onlar olmasa, dövlətlər də, digərlər də çarşısa bu qloballaşma və onun nəticələri alınmazdır. Bunlardan birinə biz nəqliyyət inqilabı deyə bilərik. Nəqliyyət inqilabı. Çünki insanlar bir yerdən o bir yerə getmək üçün bir sürət lazımdır. Piyada dünyanı gəzmək olar. İnsanlar Afrikadan çıxıb dünya piyada dolanıblar, gəziblər və dünyanın xeyli yerlərinə gediblər. Amma yüz illərlə, min illərlə. İlk insan, qloballaşmanın ilk, belə deyək ki, böyük nəqliyyət vasitəsi at olubdur. Hansı ki, insanlar əkinçiliyə keçəndə, əkinçilik inqilabı deyirlər buna, aqrar inqilab deyirlər, neolit inqilabı deyirlər, müxtəlif olan bir-birinə yaxın sözlərdir, vaxt və məna etibarilə. Bu, həm də heyvanların əhəlləşdirməsidir və at. Atı əldə edən insan artıq böyük sürətlə hər yerə getmək qabiliyyəti olur. Böyük dəstələrlə, böyük sürətlə gedə bilər. Deməli, at, atdan sonra təkər varsa, icad olunursa araba, deməli, daşıma məsələsi də var və suda da qayıqla, gəmi ilə. Deməli, suda və quruda, xüsusən də quruda
Çünkü o zamanlar qədimdə suda çok uzaklara gedə bilmirdilər. Daha çok çaydan o tərəfə keçmək üçün, göllərdə gəzmək üçün, balıqçılıq üçün və ilaxır belə bu qayıq gəmi olurdu. Müəyyən xırda daşımaçılıq üçün. Amma əsas vasitə at, araba idi və uzun illər 10.000, 8.000, 10.000 il yeganə böyük nəqliyyat vasitəsi at idi insanların gəzməsi üçün. Təsəvvür edin ki, mən bir misal gətirim sizə. 1805-də Admiral Nelson, tanıyırsınız, hamınız bilirsiniz, Trafalgar savaşı oldu məşhur. İngilislərlə Fransız, Birləşmiş Fransız, İspan ordular arasında İngilislər qələbə çaldı. Nelson öldürüldü. Yəni Admiral Nelson öldürüldü. Admiral Nelson'u Nelson çok büyük, belə deyək ki, İngiltərədə sevilen bir insan olubdu. Çok büyük insan hesab olunubdu. Məsələn, İngiliz kralı xəbəri alanda dedi ki, yəni büyük qələbə aldı olunmuşdu. Dedi, itkimiz qələbəmizdən büyükdür. Admiral Nelson ölüb çünkü. İtkimiz qələbəmizdən. İngiltərədə o vaxtlar deyirdi ki, bilmirik neyiniyək. Bir tərəfdən sevinməliyik çünkü çok büyük qələbə əldə etmişdi. O bir tərəfdən Admiral Nelson ölübdü. Admiral Nelsonun ölüm xəbərini çatdırmaq 3 həftə vaxt çəkdi. Adam çünkü oradan bu minməli idi, gəmidən quruya gəlir, gəmiyə minib quruya gəlir, qurudan at minir, atları dəyişdirir yolda. Çünkü daimi yol getməlidir. O atları dəyişdirir, gəlir, çatır, tutaq ki, Avropanın şimalına, qitənin şimalına, oradan təzdən gəmiyə minməlidir, gəmi ilə keçməlidir o boğazı. Ondan sonra təzdən ata minməlidir, gəlməlidir. Şəhər bax, 1805-də, 2001-ci ildə biz hamımız oturub canlı şəkildə Amerika və Dünya Ticaret Mərkəzinin təyyarələr necə ora hücum elədi və onu necə uçurdular, biz canlı baxdıq ona. Düzdürmü? Hər azı bəzilərimiz ola bilər, balacaydımız orada. Amma biz hamımız canlı baxdıq. Baxın, dünya nə qədər dəyişib. 1805-lə, yəni 200 il keçməmişdi heç. 200 il keçməmişdi, dünya dəyişib. Dünyanı dəyişdirən birinci nəqliyyat inqilabı oldu. Çünki haradasa 1825-ci ildə, 1825-ci ildə ilk dəfə İngilislər dəmir yolu və qatarı icad etdilər. Qısa zamanda qatar dəmir yolu əsas nəqliyyat vasitəsinə çevrildi. Malları qeyri-adi dərəcədə ucuz və çox böyük həcmdə daşımaq imkanı əldə olundu. Beynəlxalq ticarət üçün qeyri-adi dərəcədə mühüm bir şey oldu. O dərəcədə mühüm idi ki, hətta belə deyək ki, Qafqazda 19-cu əsrdə qatar əmələ gəldi. Hətta Bakı ətrafında, sonra Bakı-Tiflis arası. Qatarlarla dünyanın inkişaf eləməsini ölçmək üçün siz qatarların xəritəsinə baxın. Qatarların xəritələşməsindən siz belə deyək ki, qloballaşmanı ölçə bilərsiniz. Elə bil ki, bir ölçmək üçün bir əlamətdir. Qatardan sonra nə gəldi? Minik avtomobili. 20-ci əsrin əvvəllərində. Minik avtomobili, bu da artıq hər kəsin personal, şəxsi maşın ola bildi. Necə ki, biz indi hər kəs personal kompüterimiz var. Personal maşın əldə olundu. Bu qeyri-adi dərəcədə bu belə deyək ki, düşürdü. Və təyyarələr. Artıq havada təyyarə uçmağa başladı. Bu belə deyək ki, nəqliyyat inqilabı idi. Belə deyək ki, 1825-də başladı təyyarələrlə də hələ davam elədi. 1957-ci ildə ilk Sovet Sputniki peyki meydana çıxdı. Bu inanın ki, bu Amerikada və Avropada bu şok yaratmışdı. Bu şok yaratmışdı ki, artıq bu peyk bu yeni bir ideyadır, yeni bir gücdür və Sovetlər o vaxtlar birinci oldu və biz indi bizim telefonlarımız, digər satellit televiziya deyirik, hamısı bir peyk vasitəsindən işləyir. Bunu nəqliyyat inqilabı deyirik. Mən misal üçün sizə bir şey danışsam, məsələ təəccüblənməyin. Mən düşünürəm ki, yaxın gələcəkdə, məsələn, bu dəqiqə biz Bakıdan Los Angeles uçmaq istəsək, ağır, uzun bir uçuşdur. Gərək New York'a uçaq, New York'dan da ora uçaq da deyəcək, bir gün təxminən vaxt gedəcək. Amma bir anlığa təsəvvür edin ki,
Gagarin yer ətrafında 1961-ci ildə dövrələndi, yarım saada dövrələnmişdi. Peşlə. İndi bir anlığa təsəvvür edin ki, peş durur Bakının üstündə. Təyyarə qaldırır sizi, qor peşə. Bu liftdir, təyyarə liftdir bir belə, sanki. Peş götürür sizi 20 dəqiqəyə Los Angeles-ə. Los Angeles-ə də təyyarə sizi indirir. Bu fantaziyadır və bu olacaq, buna heç bir şübhə yoxdur. İndi bu nə dərəcədə kommersiya baxımından belə deyək ki, yaxşı olacaq, necə olacaq, amma yəni nəqliyyat inqilabı davam edir. İkinci inqilab informasiya kommunikasiya texnologiyaları inqilabıdır. Bu informasiya kommunikasiya texnologiyaları bir qeyri-adi bir belə deyək ki, inqilab yaratdı. Bunlardan birincisi yazı inqilabıdır. Yazı ki, kəşf olundu təxminən 5000 il əvvəl, təxminən 3 yerdə bir-birindən yəqin ki, asılı olmadan Şumerlər kəşf elədilər, Misirlər kəşf elədilər, Çinlilər kəşf elədilər bunlar yazını. Yazı imkan verdi ki, mən sözümü yazım, ata verim, geçsin o 10.000 kilometr o tərəfdə, 5.000 kilometr o tərəfdə sözümü çatdırım. Yazı sözü coğrafi məkanda yaymaq imkanı verdi. Nəinki coğrafi məkanda, zaman etibarilə. O vaxtdan yazılanları biz indi oxuyuruq. Gilqamış dastlarını biz rahat oxuyuruq. Haradasa bir 4.000 il bundan əvvəldə tərtib olunmuş dastlarını biz oxuyuruq. Yazı. Amma yazının onun çatdırılma sürəti yenə də at vasitəsindən gedir. Necə olur? Və ilk dəfə 1837-ci ildə Morze deyilən bir alim, texnolog, mühəndis belə bir fikir əmələ gətirdi ki, əlifba var. Yəni, sözü vermək, əlifbanı verməkdir, əlifbanı ötürməliyik. Əlifbanın hər hərfinə mən nöqtə və tiri vasitəsilə eləyəm. Məsələn, A hərfinə deyərəm 1 nöqtə, 1 tiri. B hərfinə deyərəm ki, 1 nöqtə, 2 tiri. Yəni, nöqtə və tiri 2 işarə vasitəsindən, baxın, bugünkü kompüterlərin 0-1 məsələsi, 2 işarə vasitəsindən mən bütün hərfləri verə bilərəm. Əgər elə verə bilərəmsə, onda mən bunu, belə deyək ki, nöqtə tiri vasitəsindən uzaqları ötürüm. Dururam, sonra dayanıram, fasilə eləyirəm, bilir ki, bu hərfdir, sonra o biri hərfdir, birləşir. Sözlər arası bir şey düzəldirəm ki, orada tutaq ki, misal üçün 3 dənə nöqtə deyəcəm, nəsə belə. Və beləliklə buna Morze əlifbası dedilər. Aslında Morze əlifbası dedilər və bu teleqraf yarandı. Teleqraf yarandı. İlk dəfə Kırım savaşında, misal üçün, bu teleqrafı sınaqdan keçirdilər. Və 1858-ci ildə bu hesab olunur ki, texnologiya, dünya texnologiyasının ən böyük uğurlarından biri Atlantik okeanında keçən kabel oldu. Avropa ilə Amerika arasında kabel 1858-ci ildə 2-3 gün işlədi. Avropada danışılanları Avropada deyilənləri Amerikalılar alırlar kabellə, kabel vasitəsindən. Amerikalılar 2-3 gündən sonra su yuda apardı və təzədən elədilər, 1866-da tam bərpa olundu. Bu barədə Stefan Zweig'in çox gözəl bir əsəri var. Bəlkə oxuyubsuz, oxumayıbsuz, onu oxuya bilərsiniz. Çox gözəl, çox əla yazır, özünə məxsus belə. Və bu, deməli, teleqraf. Sonra teleqraf ideyasını Edison və digərləri təkmilləşdirdilər. Haradasa 1902-ci ildə Sakit okeandan kabel keçirildi, kabelləşdirildi, dünya kabelləşdirildi. Artıq teleqraf 20-ci əsrdə, 1902-dən sonra 20-ci əsrdə bir yerdən o bir yerə teleqraf göndərmək tamam mümkün oldu. Tamam. Bu arada insan beyni çox sürətlə inkişaf edirdi və bir dəfə Edisondan gəlib xahiş elədilər ki, ölüləri bastıran cəmiyyət, elə bir cəmiyyət var idi. Dedi, siz bizə bir şey düzəldə bilərsiniz ki, ölən adamlar vəsiyyət edəndə biz onu yazaq, onu yadda saxlamaq olsun. Və Edison fonoqrafı kəşf etdi.
və sonra onun əsasında gramofon, patifon və ilaxır o şeylər yarandı. Bu da belə deyək ki, səsin yazılması və yenidən səsləndirilməsi. Növbəti böyük məsələ o oldu ki, bəs olmaz biz kabelsiz səsi verə bilək. Mən buradan danışım, dünyanın o biri başında məni eşitsinlər. Necə ola bilər bu? Necə ola bilər bu? Bu mümkündür. Mümkündür. Baxın, mən sizi, siz məni niyə görürsünüz? Çünki heç birimiz dinç deyilik. Bizim bütün molekullarımız, bizim təşkil olduğumuz molekullarımız rəqs edir. Molekullarımızın rəqs eləməyi dalğalar yaradır. O dalğaları mən görürəm. Sizin yaratdığınız dalğaları mən görürəm. Gözüm qəbul edir, onu çevirir. Mənim yaratdığım dalğaları siz görürsünüz. Dalğalardır biz görürük. O dalğaların müxtəlif uzunluqları var. Müxtəlif uzunluqda dalğalar var. İndi ideya ondan ibarət ki, mən bəlli uzunluqda bir dalğanı göndərirəm. O tərəfdə də bir cihaz həmin dalğanı, həmin uzunluqda dalğanı qəbul edir. Bu, radio ideyasıdır. Bunun ilk, bunu 1895-ci ildə Popov, Rus ixtiraçısı, bir il sonra Marconi. Bunlar kəşf etdilər. Buna, belə deyək ki, əvvəlcə radio teleqraf dedilər, sonra radio. Yəni artıq biz səsi simsiz, teleqrafsız dünyanın bu başından, bir başından, o bir başından ötürə bildik. Və sonrakı növbəti etap təbii ki, belə deyək ki, görüntünün ötürülməsi idi. Televiziya gəldi və ilaxır. Sonunda kompüter inqilabı, hansı ki, qloballaşmanı onunla əlaqədar edirlər. Kompüterlər, kompüter ideyası tarix boyu olubdur ki, nəsə bir sürətli bir hesablama aparılsın. Amma gerçək kompüter 1940-44-cü ildə, 1940-44-cü ildə Mark 1 adlı kompüter ilk dəfə IBM təşkilatından Harvard Universiteti bircə eləyiblər Harvard Universitetində. 1944-cü ildə Harvard Universitetində ilk kompüter işləməyə başladı Mark 1. Və kompüterlər əmələ gələndə kompüterlə oturub müəyyən hesablama aparırsan. Əslində bu hesablamalar xüsusən o atom bombası da, mən onun haqqında bir dəfə xüsusilə danışacağam ki, atom bombaları necə hazırlandı, onun həm fizikası, həm onun siyasəti. Və kompüterlər, mənim kompüterim var, sizin kompüteriniz var. İdeya əmələ gəldi, bu kompüterlərdə biz kabellə birləşdirək, müəyyən mənada danışaq. Deməli, 1969-cu ildə, 1969-cu ildə cəmi o vaxtdan belə təxminən 45-46 il keçib. Baxın, UCLA, Los Angeles, Kaliforniya Üniversiteti, Stanford Tədqiqat İnstitutu deyilər, Stanford Research Institute, bu iki şəhər arasında kabirləşdiriblər, telefonla zəng elədilər, dedilər ki, biz kompüterimizə baxın, görün nə görəcəksiniz. Və burada Los Angeles-də yazdılar login, daxil olmaq, giriş, login, dedilər, L yazdılar, dedilər, nə görürsünüz, dedilər, L hərfi, O yazdılar, nə görürsünüz, O hərfi, üçüncü əlaqə kəsildi, onu verə bildilər və bir saatdan sonra login sözünü tamam verdilər, iki məntəqə arasında, iki şəhər arasında, iki universitet arasında əlaqə yarandı, 1969-cu axırlarında bu dörd universitet arasında şəbəkəyə çevrildi. Amma bunlar müəyyən universitetdə, az sayda universitetlər arasında və hərbi işlərdə işlənildi. Avropada bu işə fikir verməyə başladılar, Yaponiyada bu işə fikir verməyə başladılar. 1990-cı ildə, 20 il keçəndən sonra Amerikalılar Avropada İsveçrədə bilirsiniz ki, bir CERN deyilən bir təşkilat var, o elementar hissəcikləri sürətləndirən, belə deyək ki, o böyük təşkilat, fiziki mərkəz və Yaponiyada bir mərkəz. Bunlar üçü birləşdi, dünya şəbəkəsi əmələ gətirdilər, dünya internet şəbəkəsi, internet doğuldu. Cəmi cümlətəni, deməli, 25 il bundan əvvəl internet doğuldu. Baxmayaraq ki, o 20 il əvvəl ideya Amerikada kəşf olundu, amma onun dünyaya yayılması, internet, dünyanı bürüyən hörümçək dedilər ona. World Wide Web. İndi onsuz, internetsiz həyat yoxdur və dünyanı
məhz tam globallaşdıran, insanlara müəyyən mənada bir azadlıq verən, həm də bir anarxiya yarada bilən bir imkan yarandı ki, siz heç kimdən soruşmadan dünyanın harası belə istəyirsiniz, əlaqə yarada bilirsiniz, yaza bilirsiniz, işinizi görə bilirsiniz və ilə axır. Dünya, belə deyək ki, internetləşdi, insanlar virtual aləmin də vətəndaşı oldular, xüsusən gənclər. İndi bu dəqiqə təxminən dünya hərisinin 40% internetdədir bu gün. Deməli, bu dünyanı globallaşdıran vasitələr haqqında da mən danışdım ki, bugünkü dünyamız nə üçün belə bir qlobal oldu, onu sürətləndirəm. Nəticələri haqqında biz ayrıca söhbət edəcəyik. Çox sağ olun.